Tamam, her vaktiniz feyiz. Yani saattir ki Türkiye'de bütün dünyanın birbaşa diqqət mərkəzində olan prezident və 28-ci çağırış parlament seçkiləri start götürüb. Səhərin erkən saatlarından etibarən İstanbulun əsas magistral yollarında sakitlik müşahidə olunurdu. Ancaq günortaya doğru indiki saatlarda vətəndaşlar səs vermə hüquqlarından istifadə etmək məqsədi ilə məntəqələrə axışmağa başlayıb. Türkiyənin 5 il fəaliyyət göstərəcək növbəti prezidentinin və yeni millət vəkillərinin müəyyənləşəcəyi seçkilər üçün ölkə daxilində 973 dairə, 1094 dairə seçki komissiyasında isə 191 mindən çox sandıq qurulub. Bizim də hazırda qarşısında olduğumuz Saffet Çebi adına məktəb də məhz belə məntəqələrdən biridir. Türkiyə prezidenti yanında kommunikasiya idarəsindən aldığımız məlumata əsasən Türkiyə prezidenti Recep Tayyip Erdoğan da təxminən 2 saata qədər məhz bu məntəqəyə gələrək səs vermədə iştirak edəcək. Burada çoxlu sayda xarici media mənsublarının seçki prosesini yaxından izlədiyinə və müşahidələr apardığına şahidlik edirik. Bu da bugün Türkiyədə keçiriləcək bu seçkilərin həm də bütün region ölkələri üçün müstəsna əhəmiyyət kəsb etdiyinin sübutudur. Türkiyənin növbəti ildə qeyd etdiyimiz kimi fəaliyyət göstərəcək prezidentinin müəyyənləşəcəyi bu seçkilərdə geniş təbliğat kampaniyaları keçirildi bu günlərdə. O cümlədən seçkilərin ilkin nəticələri ilə bağlı isə onu deyə bilərik ki, yerli vaxtla gecə saat 24:00-a qədər nəticələr, ilkin nəticələr açıqlanacaq. İlkin nəticələrin elan edilməsinin gecikdirildiyi halda isə namizədlərin dəyişdirilməsi üçün seçki təqviminə müvafiq düzəlişlər ediləcək. Sonda onu da qeyd edim ki, bugün seçiləcək Türkiyə prezidentinin qələbə münasibəti ilə xalqa ənənəvi müraciəti də ötən illərdən fərqli olaraq İstanbulda keçiriləcək. Biz də ARB24-ün Türkiyə seçkilərini izləyən əməkdaşları kimi ən son yenilikləri və seçki prosesinin gedişi haqqında daha ətraflı məlumatları tamaşaçılarımıza çatdıracağıq. Hələlik ki, bizdən bu qədər. Söz təkrar sizdədir.